İlk dəfə 2004-cü ildə prezident kimi ilk səfərini Bərdə rayonuna edən İlham Əliyevlə görüşdə millət vəkili Zahid Oruç Bərdədə Qarabağ Dövlət Universitetinin yaradılmasını təklif etmiş və bu təklif İlham Əliyev tərəfindən məmnunluqla qarşılanmışdır. Amma qismət 2020-ci ildəki zəfər savaşımızdan sonra Qarabağın başının tacı olan Şuşaya imiş. İnşallah tezliklə bu şəhərdə ermənilərin sinəsinə ox kimi sancılan bir elm təhsil məbədinin açılışına şahidlik edəcək. Millət vəkili Zahid Oruç Şuşada Qarabağ Dövlət Universitetinin yaradılması perspektivinə toxunub. Vətən müharibəsində qələbəmiz Qarabağ və ətraf ərazilərə xalqımızın böyük qayıdışını doğurub. Bu bizim ən böyük tarixi nailiyyətimizdir və onun sırasında həmin ərazilərdə quruculuq tədbirlərinin hansı strategiya və planlar əsasında həyata keçirilməsi yönündə müvafiq olaraq noyabrın 20-sində yaradılmış əlaqələndirmə qərargahı çərçivəsində böyük işlər görülür. Əlbəttə demək lazımdır ki, bunlar ictimailəşmir, artıq dərəcədə qapalı platformada aparılır. Bunun da özünə məxsus səbəbləri var və yekun olaraq dövlət siyasət sənədi proqramları qəbul ediləcək. Çünki bu öz-özlüyündə Ermənistanın Azərbaycana qarşı işğalının ən böyük mirası, dağıntıları və ərazilərin tamamilə viranəyə çevrilməsidir. Bunun üzərində tüm həyat üçün zərri olan infrastrukturun qurulması nəzərdə tutulur. Millət vəkili bildirir ki, Şuşada universitetinin açılması və yaxud müvafiq bir ərazidə onun həyata keçirilməsini ilk növbədə biz hərbi əməliyyatlarımızın, o cümlədən diplomatik tədbirlərin sanki başqa bir müstəviyə, təhsil meydanına və yaxud da məktəblərdə daşınması kimi qəbul etməliyik. Öz-özlüyündə bu həm də təhlükəsizlik və başqa vasitələrlə aparılan müharibə tədbiri kimidir. Ona görə də təhsili yumşaq güc siyasətində öndə tuturlar. Qərb məkanı dünyaya onun ixracını həyata keçirərkən, yəni 100 minlərlə tələbəni Britaniyadan Amerikaya qədər özünə alarkən həmin dövlət siyasətinin əsas komponenti, xətti kimi həyata keçirildiyini ortaya qoyurlar. O cümlədən birinci növbədə Şuşaya və digər ərazilərimizə sülh, əminəmanlıq, təhlükəsiz tamamilə bərqərar olmalı gəlməlidir ki, orada insanlarımız yaşasın, qrup yaratsınlar. Əvvəl kimi orada qaynar həyat bərqərar olsun. Yalnız bundan sonra universitet üçün bütün gərəkən digər işləri görməyə keçid gerçəkləşdiriləcək. Əlbəttə ki, burada biz nəzər almalıyıq ki, millərlə tələbənin ora cəlbini nəzərdə tutursa, bu özüzlüyündə yüzlərlə müəllim heyətinin orada çalışması imkanlarını və infrastrukturu yaratmaq gərək olacaqdır. Həmçinin qeyd etdiyimiz tələbələr həmin yerli insanların, yəni konkret olaraq Ağdama, Cəbrayla, Qubadlıya, Füzuliyə, Şuşaya, həmçinin Xankəndiyə və digər ərazilərə dönən insanların özlərindən, övladlarından olası deyil. Əgər biz nəzərdə tutursa, bir qədər obrazlı adla Qafqazın Harvardı orada qurulsun, özünün təhsil reytingini əldə etsin, Azərbaycanın digər universitetlərindən fərqlənsin, öndə olsun. Gerçəkdən də onun informasiya və təhsil müstəvisində irəliləməsi, təbliğatı bizim mövqeyimizi gücləndirsin. O məkanda həm də öz-özlüyündə təhsil vasitəsilə qoruyucu zeyhimizi yaratsın, bir sipərə çevirsin və Ermənistana qarşı rol oynasın. Bu halda onu güclü əsaslarla formalaşdırmaq lazımdır. Oradakı elmi tədqiqat xətti də yaxşı qurulmalıdır. Digər vasitələr həyata keçirməlidir ki, bu çox şaxəli bir təhsil həyatını özündə daşımış olsun. Hər hansı bir xarici ölkənin, əcnəbi vətəndaşın oranı seçməsi üçün əlverişli şərtlərin hamısını biz orada yarada bilək. Ona görə də bu məsələ öz-özlüyündə digər ərazilərimizdə açılması istənilən ali təhsil müəssisəsindən də irəli gələn məna daşır. Yəni, onun elm məbədi olmasını istəyiriksə, ətrafındakı digər məbədləri də qrup yaratmalıyıq ki, qeyd etdiyimiz işi həyata keçirmək mümkün olsun. Zahid Oruc qeyd edir ki, nəzərə almalıyıq ki, Sovet dövründə həmin yerlərdə müəyyən peşə məktəbləri mövcud olub. O cümlədən son 30 ildə Qarabağ Dövlət Universiteti modelində ermənilər nələrəsə çalışıblar. Ancaq bunun regional effekti olmayıb. Ona görə də onlar həmin adı tutmaqla bizə qarşı informasiya savaşının, mənəvi müharibənin, elmi intellektual mübarizənin istənilən nəticəsini görməyiblər. Amma biz deməliyik ki, burada akademiklərin, elmlər, doktorların, professorların çalışması şəraiti ən üst düzeydə yaradılmalıdır ki, biz o coğrafiyanın təbiət zənginliyinin fonunda həm də elmi bilik zənginliyini yarada bilmişik ki, oradakı irsi hər kəs gedib görmək istəyir. Onu da qeyd edim ki, Azərbaycanda orta təhsilin yaradılmasının ilk başlanğıcı da qeyd etdiyimiz ərazilərə düşür. Yəni, Şuşada 1829-cu ildə ilk məktəblərdən biri kimi açılan 2 illik US məktəbini qeyd edə bilərik və istəyirik ki, müəyyən bir təhsil varisliyinin hansı köklərə sökənərək qurulduğunu göstərək. Dediyimiz o zəncirin elə birinci elementi orada var. Bura xarici professorlar heyəti gəlib leksiyalar aparsın.
Biz bir daha söyləyirəm ki, gələcək dövrə müharibəni yalnız hərbi vasitələrlə aparılmayacağını hamıdan yaxşı bilirik. Çünki vətən müharibəsi bu məsələlərə münasibətdə də çox köklü dəyişiklikləri yaradıb. Yeri gəlmişkən, bir qisim insanlar bu yöndə təkliflərdən bəhs edərkən, onun hərbi xarakterli bir universitet olması, nə qədər ki, o ərazilərdə keşiş çəkən silahlı qüvvələrimizin sayı çoxdur, bu yöndə də olmasının faydasından bəhs edə bilərlər. Zahid Oruc vurgulur ki, bütün bunlar ümumilikdə Azərbaycan insanlarının hər birinin mövqeyini tələb edir. Biz ki, dövlət ordu xalq üçlüyü modelində savaşı qazandıq. Hesab edirəm ki, universitetlərin yaradılması da nə qədər məhdud dairədə siyasi iradi qərarlar tələb edir və Ali Baş Komandanımızın bu məsələlərə baxışlarının strateji olmaqda görməkdəyik və ümidvarıq ki, ölkə rəhbərinin bu məsələlərlə bağlı özünün planları mövcuddur. Amma digər tərəfdən də orada ən sonda insanlarımızın balaları, doğmaları təhsil alacaqlar. Bu mənada Qarabağın təhsili bir məkana çevrilməsi bizim üçün ən mühüm ideyadır, vəzifədir, öhdəlikdir. Ona görə də burada da ümumxalq işinə çevrilməsinin böyük bir zərurəti var. Düşünürəm ki, gələcəkdə Şuşada və yaxud da bizim üçün müqəddəs digər ərazilərdə universitetin bir məbəd olaraq yaradılması dövlətimizin gələcək planları sırasında ön yerdədir və əminik ki, belə də olacaq. Ondan ötürü ilk növbədə biz həmin məkana, ərazilərə dönməliyik. Orada isti ocaqlar qurulmalıdır, yaşamalıyıq və həmin o məbədlərin ətrafında da gələcək həyatımız yaradılmalıdır.